Bakıda məhbusların qaçma faktı ilə bağlı istintaqa cəlb edilən şəxslərdən biri Qaravul rəisi Ceyhun Səmədov, Penitensiar Xidmətin rəis müavini, Ədliyyə General Mayoru Hüseyn Əlixanovun bacısı oğludur. Bu barədə reportda hüquq mühafizə orqanlarından bildirilib. Xatırladaq ki, istintaqa cəlb edilən digər şəxslər Qaravul rəisin müavini Fuad Hacıyev və Qaravul rəisin digər müavini Tural Polotxanovdur. Hər üç şəxsin hazırda Nərimanov rayon polis idarəsində saxlandığı bildirilir. Bundan başqa, hadisə zamanı qatarda olan penitensiar xidmətin bir neçə əməkdaşı da hazırda dindirilir. Qeyd edək ki, Bakı-Astara-Bakı qatarından xüsusi təyinatlı vaqonla paytaxta gətirilən məhbuslar Əli Ağami və Etibar Məmmədov qaçıblar. Qəsdən adam öldürməkdə təqsirləndirilən Əli Ağami və Etibar Məmmədovun cinayət işinə Lənkəran Ağır Cinayətlər Məhkəməsi baxır. Ötən həftə dövlət ittihamçısı onların hər birini ayrı-ayrıqda 19 il müddətinə azadlıqdan məhrum etmə cəzası istəyib.